Mən Sultanova Zülfiyə, Dərdab rayonunun Pıçaqçı kəndində yaşayırdım. Mənim nəvəmin 5 yaşı var. Mənim nəvəm anadan olduğu gündən beyin quruması, özünə qapanma xəstəliyindən əziyyət çəkir. Biz kətdə yaşadığımız zaman bizim malımız, hər bir şeyimiz vardı. Bu uşaq xəstə olduğu üçün bizim nəyimiz varsa, bütün sərvətimizi, malımızı, nəyimiz varsa hamısını satdıq. Gördük ki, uşaq vəziyyəti yaxşı deyil, uşaq əlimizdən gedir. Biz vadar olduq ki, kredit götürək, üz tutaq Bakı şəhərdə. Bəlkə burada gəlib biz məskunlaşıb, uşağımıza bir çarə tapdıq. Biz Bakı şəhərinə gəldik, binə saxlığı. Sütçülük qəsəbəsinə gəldik. Gəldik, orada məskunlaşdıq. Biz hal-hazırda indi kvartrat yaşayırıq. Oğlumla mən nənəsiyəm, parnikdə işləyirik. Biz hərəmiz ayda 300 manat maaş alırıq. Bu 300 manat maaşdan elə bir 5 gün evdə, 3 gün azadıyıb evdə qalanda, uşağı həkimə aparanda haradasa biz 250 manat pul əlimizə gəlir. Bu pulu da biz bilmirik ki, kvartrata verək, yoxsa uşağın malcələrinə verək. Bizim uşağa küllü miqdarda pul lazımdır. Çünki bizim uşağımızın beyninin bir hissəsində quruma, özünə qapanma gedir. Uşaq hal-hazırda 5 yaşı var. Bizim uşağımız danışmır. Mənim uşağımın anası, atası uşağın danışmağına həsrətdir. Ancaq ki, bizim gücümüz çatmır. Biz elə bir ki, uşağı nevroloji xəstəxanaya aparırıq, göstəririk. Yəni ki, onlar deyən dərəcədə də biz ona imkan edib heç nə eləyə bilmirik. Bizim uşağımıza leqabat lazımdır, psixoloq lazımdır. Məsələn, göstərmək lazımdır ki, bu uşaq hansı bir cəhətdən əziyyət çəkir. Biz 5 ildə aparıb gətirmişik. İndi hər şeyimizin sonudur. Biz heç nə eləyə bilmirik. Mən xahiş eləyirəm, yalvarıram 9 milyon əhalimizdən, Azərbaycan xalqımızdan, İmkanı olan şəxslərdən, Mehriban Əliyevə, Heydər Əliyev fonduna xahiş edirəm mənim nəvəmə imkan dairəsində kömək eləsinlər. Mənim nəvəm çox əziyyət çəkir, çox pis vəziyyətdədir. Mənim uşağımın anası, atası uşağa baxır, çox əziyyət çəkirlər. Uşaq bir yaşında hərəkətlər eləyir, özünü idarə eləyə bilmir. Yenə də mən xahiş edirəm, yenə də bir nənə kimi yalvarıram, diz çökürəm qabaqlarında. İmkanlı şəxslər mənim nəvəmə kömək eləsinlər. Mənim nəvəm də gələcəyin saldatıdır. İstəyərdim mənim nəvəm danışsın. Mənim nəvəm heç nə deyə bilmir. Nə lazım olsa key kimi əli ilə göstərir, pis-pis hərəkətlər eləyir, cəmiyyət içinə çıxa bilmir, heç kimdən məsələn uşaqlardan oynamır, ancaq girir evə. Özünə qapanır, bir küçdə, bucaqda öz-özün yerləyir. Yəni ki, biz heç nəyə uşağımıza başa sala bilmirik. Yenə də mən xahiş edirəm, yalvarıram Azərbaycan xalqımla, 9 milyon əhalimlə, Heydar Əliyev fondundan mənim nəvəmə imkan dairəsində kömək eləsinlər. Mənim də nəvəm cəmaat kimi, cəmaatın uşaqları kimi danışsın, bizi başa sala bilsin. Axı, mənim nəvəm bizi başa sala bilmir. Biz öz... Uşaq nə qədər əziyyət çəkirsə, bizsə onunla bərabər nənəsi, babası, anası, atası, hamımız əziyyət çəkirik. Mənim uşağım deyir ki, ana deyir, mən uşağımın ata sözünə həsrətəm, mənim uşağım baxır ki, görüm, ha bax, onun balası Ömər bir dəfə də olsun mamasını çağırarmı, atasını çağırarmı, ancaq biz uşaqdan heç nə gözləyə bilmirik, nə də bizim imkanımız yoxdur ki, biz uşağımıza nəsə eləyək, eləyə bilmirik, ancaq biz kirəmizi ödəyirik. Bir də ki, uşağa güngülvari bir nəsə eləyirik ki, uşaq ölməsin, da yaşasın. Aparıq həkimə, həkimlər deyir ki, get-gedə mənim vəziyyəti yaxşı döyür, da pisliyə doğru gedir ki, yaxşılığa doğru getmir. Mən də istəyirəm ki, mənim nəvəm yaxşı olsun, danışsın. Artıq mən sizdən heç bir şey, siz əgər mənə köməklik eləyərsinizsə, ölüncə mən hamınıza dua eləyərəm. Mənim nəvəmə köməklik elədiniz, mənim nəvəmi bu vəziyyətdən çıxartdınız. Ömərin anasıyam, 5 ildir bu vəziyyətdədir. Köməkli yoxdur, həkiməz də aparır, qeyri-adi hərəkətlər deyə belə yürür, çırpır, dağdır. Bir damcı dalaşan kimi hər şeyi bir-birinə sındırıb.
əsəbdir, danışa bilmir, 5 ildir nə, qulağını tutur, mama sözü deyə bilmir, ya ata deyim ki, heç deyim. Yalvarıram, nə olar, mən uşağıma kömək eləsinlər, heydər eləyib oldum. 5 ildir mən də həsrətim, küçəyə çıxa bilmirəm, rapda da gedəndə, qucaqda gedib, qucaqda gəlib. Nə bilim, ya toya gedə bilmirəm, ya bayrama, heç elə. 5 ildir bir şey daha əziyyət çəkin, qurban olun, nə olar. Hamdan xaş edirəm, məni də sevindirsinlər.